Salam Melek, hər vaxtınız xeyir olsun, əziz və dəyərli dostlar. Bugün Şirvan kanaldayıq, Xanabadda, Yevlaqda. Spinniklər düzülüb, əl qarmaqları. Qeşəkdə balıq tutmuşuq, Allah hər kəsə yetişsin, görsədim, baxın. Babat, babat karplar var. Qeşək karplar var, əsasdə karplar var. Bir karp da var içində. Qeşək oradasa. Yarımdan yuxarıdır. Hələ də iki buradayıq da əziz dostlar. Hər dəsə bir-iki saat də hələ buradayıq. Sağ olun, var olun. Hər kəsə belə geçək. Of, arzu edirəm.